Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Nardaran hadisələrinə görə həbs edilən Müsəlman Birliyi adlanan təşkilatın sədri Talib Bağırov, Azərbaycan Xalq Cəbhəsi sədrinin müavini Fuad Qəhrəmanlı və digər 16 nəfərin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Hakim Əlifsət Abbasovun sədrliyi etdiyi prosesdə vəkil Zibeydə Sadıqova bildirib ki, müdafiə etdiyi təqsirləndirilən Şamil Abdüləliyevin anası rəhmətə gedib və xahiş edib ki, onun yas məclisində iştirakına icazə verilsin. Hakim bildirib ki, bununla bağlı penitensiar xidmətə müraciət ediləcək. Prosesdə çıxış edən vəkil Fariz Namazlı isə Abbas Hüseynovun səs yazısı olan diskə onun iştirakı ilə qulaq asılması barədə vəsadət qaldırıb. Məhkəmə vəsadəti təmin etməyib. Daxili İşlər Naziri Ramil Yusubovun əlavə şahid qismində dindirməsi ilə bağlı vəsadət verildi. Bu vəsadət əvvəlki proseslərdə də verilmişdi və hakim tərəfindən heç bir əsas olmadan həmin vəsadət rədd olunmuşdu. Yəni, bütün bu vəsadətlər təəssüf ki, məhkəmə tərəfindən heç biri təmin olunmadı. Təqsirləndirilən şəxslər hakim iddia edir ki, onlar məhkəmə iclasında kobud qanun pozuntularına yol veriblər, amma bunun nədən ibarət olduğunu məhkəmə əsaslandırmayıb. Ən azından cinayət prosesi qanunvericiyə görə təqsirləndirilən şəxslər məhkəmə iclasında hər hansı bir qanunsuz hərəkətlərə yol verərsə, hakim tərəfindən onlara xəbərdarlıq oluna bilər, amma və məhkəmə iclasından çıxartma ən son sərt cəza tədbiri kimi götürülməlidir. Amma məhkəmə isə yəni həmin o qabaqlayıcı tədbirləri görmək əvəzinə birbaşa olaraq onları məhkəmə zalından kənarlaşdırır və onların hansı müddətə qədər də kənarlaşdırması izah olunmuyor. Yəni məhkəmə qeyd edir ki, məhkəmənin uyğun bildiyi vaxtda onlar iştirakı təmin olunacaq, amma bu uyğun bildiyi vaxtında nə zaman olacağı bizə bəlli deyil. Bu da yəni düzgün deyil, qanun. Təbii ki, biz dəfələrlə məhkəmədən tələb eləmişik ki, təqsirləndirilən şəxslər iştirak eləsin, amma məhkəmə yəni bundan əvvəlki iclaslarda bizim vəsiləti təmin edirdi və təqsirləndirilən şəxsin iştirakını təmin edirdi, amma görünür ki, bu yəni indiki məqamda hansısa bir yuxarıların tapşırığı əsasında artıq hakim belə bir sərt addıma gedib və onların iştirakını təmin eləmir.